Ukraynanın Krivoy Rog şəhərində azərbaycanlı gənc güllələnərək öldürülüb. 35 yaşlı Mahmudov Eldar Ramzanoğlu şəhərin girişində postdan keçərkən anlaşılmazlıq şəraitində Ukrayna hərbçiləri tərəfindən vurulub. Belə ki, yerli könüllülər kimi Ukrayna döyüşçülərinə ərzaq məhsulları verib geri qayıdarkən postdan sürətlə keçən azərbaycanlı gəncin avtomobili atəşə tutulub. Nəticədə Eldar Mahmudov yerindəcə keçinib. Onu güllələyən iki Ukrayna hərbçisi dərhal şəhər hərbi prokurorluğunun sanksiyası ilə həbs olunub. Cinayət işi qaldırılıb. Eldar Mahmudov Ukrayna vətəndaşı olub.